Vaxt və zaman əsl sənətkarların incəsənət tarixində yaşamaq hüququnun məhəydaşıdır. Məhz qeyri-adi istedad sahibləri sənətə sərf elədikləri ömürlərinə mədəniyyət və incəsənət tarixində yaşamaq üçün ikinci bir ömrü bəxş edirlər. Onu yaşadan bu ikinci ömür, xatirələrdən boylanmaqla onun sənətdəki izindən nəsildən nəsilə söz açır. İncəsənət tarixində öz sənətkarlığı ilə adına yaşamaq hüququ qazandıranlardan biri də görkəmli sənətkar, xalq artisti, dövlət mükafatı laureatı Məlik Dadaşovdur. Məlik Dadaşov 1924-cü il iyunun 7-sində Bakıda dünyaya göz açıb. Uşaqlıq illərində musiqiyə meyil göstərən yeniyetmə Məlik, əvvəlcə 174 saylı orta, daha sonra isə Asəf Zeynallı adına musiqi məktəblərində professor Şaroyevdən piyano dərs alır. Məlik, Moskva konservatoriyasına qəbul olmaq arzusundaykən, böyük vətən müharibəsi başlanır. O, hərbi xidmətə çağırılır. 133-cü atıcı polkunda topçu olan Məlik Dadaşov döyüş vaxtı kontuziya alır. 1945-ci ildə ordudan tərxis olunan Məlik Dadaşov Zaqatala Dövlət Dram Teatrında aktyor kimi fəaliyyət göstərir. Daha sonra Bakıya qayıdan Məlik Dadaşov teatr institutunda təhsil almağına yanaşı, bir müddət filarmoniyanın mahnı və rəqs ansamblında rəqqas kimi fəaliyyət göstərir. 1950-ci ildə Adil İskəndərov onu aktyor kimi fəaliyyət göstərmək üçün Akademik Milli Dram Teatrına dəvət edir. Məlik müəllimi mən səhnədə ilk dəfə orta məktəbdə oxuduğum vaxt görmüşəm və onun o obrazı indi də mənim yadımdadır. O tamaşadan bir səhnə mənim yaddaşıma həkk olunub. Bu tamaşa Şıxəli Qurbanovun Sənsiz piyesi əsasında Tofiq Kazımovun hazırladığı tamaşa idi. Orada Məlik müəllim Tərlan rolunu oynayırdı. Bəli, Məlik müəllim səhnədə tək idi. O zaman qapı səsi gəlir. Məlik müəllim dönüb qapıya tərəf baxırdı, sonra tamaşaçılara tərəf çevrilib bir cümlə söz deyirdi. Mənim də qapımı döyərlərmiş. Sanki tamaşaçı salonuna səhnədən bir böyük cəryan keçirdi. Bax, budur sənətin qüdrəti, budur sənətkarın böyüklüyü. Odu söndürüb kiliyle oynamayın. Sinat dərdiniz bax buralarda yox. Aşağı laylardadır, bax bu hissələrdə. Vaxtı hədər yer itirməyin. Nə qədər bilirsiniz, aşağı inin. Axtardığınız bu yerlərin heç bir sənaye əhəmiyyəti yoxdur. Bu filizləri yalnız bax bu hissələrdə tapa bilərsiniz. Aşağı inin, aşağı. Özü də ruhdan düşməyin. Akademik teatrın səhnəsinə qədəm qoyduğu ilk gündən Məlik Dadaşov öz səs tembri, güclü səhnə plastikası ilə seçilməklə rejissorların diqqətini cəlb elədi. Həmin illərdə dram teatrının səhnəsində Azərbaycan teatr məktəbinin iki qolunun, romantik və realist aktyor məktəbinin yetirmələri çalışırdı. Belə bir yaradıcılıq mühitində Məlik Dadaşov hər iki məktəbin yetirmələri ilə səhnədə öz təbii və səmimi oyunu ilə dil tapmaqla özünü realist məktəbin aktyoru kimi təsdiqlədi. Daxilən zəngin aləmə, göz oxşamaya, cazibə qüvvəsinə malik olan aktyor, səhnədə öz təbii oyunu ilə xüsusi ab-hava yaratmağa qadir olduğunu müxtəlif janrlı əsərlərdə yaratdığı rəngarəng obrazlar qalereyası ilə təsdiqlədi. Məlik Dadaşovun deməli, aktyor sənətində biz həm milli aktyorluq məktəbimizin ənənələrini görürdük, həm də Rus aktyorluq məktəbinin ənənələrini görürdük və elə bil ki, bunlar çox üzvi, orqanik şəkildə elə bir sintezə
nail olmuşdu ki, Məlik Dadaşovun yaradıcılığında bu hər iki dediyim məktəbin ənənələri və Məlik Dadaşov maştabında bir aktyorun yetişməyinə səbəb olmuşdu. Aktyorun dram teatrının səhnəsində canlandırdığı Səməd Vurğunun Vaqifində Kürt Musa, Qacar, Şekspirin 12-ci gecəsində Sebastian, Maqbetdə Maqbet, Fırtınada Prospero, Lapa de Vega'nın Sevilya ulduzunda Do Alyans, Cəfər Cabbarlı'nın Od gəlinində Akşin, Cəlil Məmməqquluzadənin Ölülərində Şeyh Nəsrullah, Mirzə İbrahimovun Közərən Ucaqlarında Nərman Nərmanov, Şixəli Qurbanovun Sənsizində Tərlan, İlyas Əfəndiyevin Atayevlər ailəsində Ziyad Şahsuvarov, Axundovun Müsyö Jordan və Dərviş Məstəli Şah əsərində Dərviş Məstəli Şah və onlarca başqa biri digərinə bənzəməyən canlı və yadda qalan obrazları teatr tarixi səhifələrini zinətləndirməkdədir. 60-cı illərdə Tofiq Kazımovun quruluşunda bu böyük bir sənət hadisəsinə çevrildi. Böyük bir sənət partlayışı baş verdi və ölməz ölülər tamaşası yarandı. Məlik Dadaşov öz vaxtına qədər görünməmiş bir Şeyx Nəsrullah obrazı yaratdı. Çox hərəkətdə, çox dinamikada Şeyx Nəsrullahın yaşını cavanlandırdı. Çox cavan bir Şeyx Nəsrullah idi Məlik Dadaşovun yaratdığı obraz. Mən deyim ki, bu tutaq ki, müəyyən ampluaya malik bir aktyor idi. Xeyr, xeyr. Məlik Dadaşov həm deməli satirik obraz yarada bilirdi. Burada groteskdən çox ustalıqla istifadə edirdi. Məlik Dadaşov komediya ustası idi. Hanperi, mənim kimlərim İran çıxarmazı idi müftə qulluq edənə. Sən də fikirdirsən, xanım, mən divləri burun ağır ilə bəsləmirəm. Mənim divlərimin hərəsinin bir xasiyyəti var, indi görəcəksən, xanım. Biri naz eləyir, o biri qəddardır, bu biri hirslidir. Bunları gerək mən oxşayım, oynadam, bunları yemək verəm, ziyafət verəm, bunlarla söhbət edəyim. İstedadlı, yaradıcı insan heç vaxt əldə olunanla kifayətlənmir. O, həmişə yeniliyə canıdır. Yaradıcılıq axtarışlarından usanmır. Elə rejissor Mərahim Fərzəlibəyov onu Sumqayıt teatrına, Nəriman Həsənzadənin Bütün Şərq Bilsin əsərində Nəriman Nərmanov roluna dəvət edəndə o, böyük məmnuniyyətlə razılıq verdi. Aktyor bu tamaşada Nəriman Nərmanovu görkəmli dövlət xadimi, sadə, səmimi, vətənini, xalqını sevən bir insan kimi təqdim edirdi. Məlik Dadaşovun bu tamaşada iştirakı bütünlükdə Sumqayıt teatrına uğur qazandırdı. Teatr ilk dəfə olaraq Bütün Şərq Bilsin əsərini təkcə Respublika səhnələrində deyil, Moskvada da böyük uğurla oynadı. Yoldaşlar, çox da azadlığa qayın baxanlar, qoyun dərsində qurdlar hələ var. Ağırdır düşmənin qəfil zərbəsi, Təmkinlə qarşıla qəst-i qərəzi. Dünya dəyişəndə köçdü dünyadan. Bir cavan oğlandı bu Fəhlə yoldaş. İnqilab oğlunda keçdi canından. Yaratdığı obrazların qrafik, rəsmi həddindən artıq dəqiq idi. Bilirsiniz, çox dolğun, relyefli jestləri var idi. Səsinin imkanlarından çox ustalıqla istifadə edə bilirdi. Sonra gözəl qəddi-qaməti var idi. Onun çox böyük bir səhnə cazibəsi var idi. Bir tamaşa hazırlanırdı. Yenə də Tofiq Kazımov hazırlayırdı. Əkrəm Əylinisinin Yassı Təpə tamaşasını. Orada mənim obrazım Məlik müəllimə çox ağır bir söz deməli idi. Mən deyə bilmirdim bu sözü bu adama. Rolü oynayırdım. O səhnə gələndə məşqlərdə o sözü lazımı səviyyədə deyə bilmirdim. Bir dəfə məşqdə mənə qayıtdı ki, Holadov, cəsarətli ol, mənə demirsən ki, bu sözü obrazı deyirsən. Bir-iki gündən sonra mən bu sözü görünür, həddindən artır cəsarətli dedim. Məlik müəllim tutuldu səhnədə.
Tofiq müəllim dedi, yaxşıdır, belə də saxla. Məlik, sənə demir ki, o burası bilir. Eşdiyimə görə, Sadıqov nə üçünsə iki ay mından qabaq, namuslu bir işini, baş mühasibi işdən götürüb. Onu təcili surətdə tapmaq lazımdır. Başa çürsən. Oldu, yolaşı da. Səninə bir xayişim var. Təcisad idarəsində baş vermiş bu cinayətlərin köklərini meydana çıxartmaqda var gücünlə Cangirə kömək edəsən. Qoy bu vicdansızlar bilsinlər ki, Sovet ədalətindən qaçıb qurtarmaq olmaz. Məlik Dadaşov içində gəzdirdiyi bir istəyini də həyata keçirməkdən çəkinmədi. Rejissor kimi özünü sınamaq qərarına gəldi. Özü də bir vaxtlar səhnədə oynadığı Sabit Rəhmanın Nişanlı Qız komediyasına yenidən quruluş verməklə. O, tamaşada oynamaq üçün görkəmli gülüş ustası, xalq artisti Səyavuş Aslanı quruluş verdiyi əsərə dəvət elədi. Rejissor kimi Məlik Dadaşov bu sınaqdan da uğurla çıxdı. Nişanlı Qız komediyası uzun illər dram teatrının repertuarından düşmədi. Sevirəm, qalma. Çəkil! Çünki pulu sevirsən. Gündə bir yalan söz danışmağı sevirsən, eləmi? Yox, elə demə, qalma, inciyərəm lan. Nə danışsın? İcazı ver, qaydım öz yuvama. Oğlumuzu... Nə? Qızımızı ye, qızımızı. Qız da deyil. Uşağımızı qam, özüm tərbiyə verim, yedirdim, içirdim. Axı, nə işim biz səninlə məhkəmələrdə görüşək? Məlik Dadaşovun aktyor təbiəti dramatik və tragikomik ünsürlərlə yoğrulmuşdu. O, xarakterlər yaratmaq ustası idi. Elə ona görə də yaratdığı bədii obrazların heç biri digərinə bənzəmirdi. Məhz aktyorun sənətkarlığı sayəsində təcəssüm tapan obrazlar öz rəngarəngliyi ilə yadda qalırdı. Aktyorun daxilən zəngin intellektdən bəhrələnən oyunu elə ilk gündən kino rejissorların da diqqətindən yayınmadı. Kinematoqrafla Məlik Dadaşovun ilk tanışlığı 1957-ci ildə oldu. Görkəmli kino rejissor Əjdər İbrahimov ekranlaşdırdığı Bir Məhəlləli İki olan bədii filmində gənc Məlik Dadaşova xəfiyyə obrazını təcəssüm etdirməyə həval elədi. Rejissor öz seçimində yanılmadı. Kamera qarşısına ilk dəfə çıxan Məlik Dadaşov öz görkəmi və səmimi oyunu ilə insanları izləyən, hər cür əmələ və sifətə malik xəfiyyənin iç dünyasını ustalığından açıb göstərirdi. Əslində, bu epizodik rol sonradan Məlik Dadaşovla kino rejissor Əjdər İbrahimovun ekran dostluğuna təkan vermiş oldu. Rejissor sonralar özünün qurduş verdiyi Mosfilm və Azərbaycan film kinostudiyalarının müştərək istehsalı olan 26-lar və Ulduzlar Sönmür iri həcmli tarixi inqilabı filmlərində Məlik Dadaşovun aktyor potensialından istifadə eləməyi unutmadı. 26-lar epik filmi 1918-ci ildə Bakıda baş verən hadisələrdən bəhs eləsə də, əslində bu mövzu uzun illər Sovet ideologiyasının tələblərinə uyğun olaraq Komünist Partiyasının və Sovet dövlətinin ədəbiyyat və incəsənət xadimləri qarşısında qoyduğu vəzifələr baxımından öz ekran həllini tapmışdı. Rejissor aktyora bu komissarlardan biri olan Məşədi Əzizbəyov roluna həval elədi. Bu obraz ziddiyyətli tarixi bir şəxsiyyətin, Bolşevik ideologiyasının əsrinə çevrilmiş bir insanın təcəssümü idi. Lakin ekranda Məlik Dadaşovun yaratdığı Məşədi Əzizbəyov insani keyfiyyətlərdən də məhrum deyildi. Ulduzlar Sönmür geniş formatlı bədii filminin mərkəzində isə mürəkkəb, çox cəhətli şəxsiyyət, müəllim, həkim, yazıçı, dövlət xadimi Nəriman Nərimanov durur. Əslində bu film Nəriman Nərimanovun həyatının ən parlaq səhifələrinin novellalarıdır. Məlik Dadaşov bu filmdə görkəmli sərkərdə General Mehmandarovun obrazını canlandırdı. Filmdən filmə ekran imkanlarını daha da genişləndirən aktyor, tarixi keçmişimizdən bəhs eləyən Dəli Kürbədiyi filmində
Molla Sadık obrazına öz sənətkar möhrünü vurdu. Belə ki, 1969-cu ildə görkəmli yazıçı İsmail Şıxlının eyni adlı romanının motivləri əsasında Dəli Kür filmi çəkilməyə başladı. Əsərə ekran quruluşu vermək Azərbaycan kinosuna milli ruh, milli düşüncə gətirən Hüseyin Seyidzadəyə həvalə olundu. Güclü aktyor seçimi eləyən rejissor filmə Ələddin Abbasovu, Leyla Bədirbəylini, Eldar Əliyevi, Zemfira Sadıqovanı, Ceyhun Mirzəyevi və Məlik Dadaşovu cəlb elədi. Ekranda xarakteri itibarilə iki əks qütbün adamları olan Cahandar ağa Ələddin Abbasova, Molla Sadıqsa Məlik Dadaşova həvalə olunmuşdu. Güclü rəqiblər, güclü ekran intriqası, gözlənilməz hadisələr burulğanı deməkdir. Bu gizli çəkişmələr obrazların xarakterini müəyyən edir. Güclü aktyor ansamblı olan bu ekran əsərində Məlik Dadaşovun canlandırdığı Molla Sadıqın çox böyük rolu var. Molla Sadıq zəiflər qarşısında hegemon, güclülər qarşısında qorxaq və hiləgərdir. Aktyor intellektdən bəhrələnən düşünülmüş oyunu ilə Molla Sadıqın iç dünyasında baş verənləri çox böyük məharətlə açıb göstərir. Mən birinci dəfə oyunla görüşdüm 1978-ci ildə. Mən təzə qayıtmışdım Moskvada institutu bitərərkən. Və Tofiq Tağzadə ilə öz birinci filmimi çəkirdim Evdə Kişi Var. Və mənim yadaşımda əbədi həkk olunan iki surət var. Bir Dəli Kür filmində Molla Sadıq o belə deyək, avantürist surəti dindən sui-istifadə edib öz şəxsi belə deyək, o ifrat dərəcəsinə çatmış o xüsusiyyətlərini belə deyək, realizə etmək bax, belə bir surət idi onun o Molla Sadıq obrazı. Əgər ərəb dilini bilməsən, Qur'an-ı şərfi də oxuya bilməyəcəksən, bəlkə görüm. Ay qanmaz, heç bilirsən Qur'an-ı şərfdə insan üçün nə xeyirli fikirlər yazılı? Əgər o ayələri bilməsən, günah iş görəcəksən. Öləndə də cəhənnəmli olacaqsən. Öküzün bir öküz. Orada cəhənnəmdə də ki, əcinnələr sənin pili cəmliyindən sabun pişirəcəklər. Heyvanın bir heyvan. Vır. Dəstə xoril deyirsən, keşiyimi bəliyirsən, hələ belə utanmırsan Molla xaniyə, kərtəngəli deyə getirirsən, heyvan, vur, vur! 1971-ci ildə Azərbaycan Film Kinostudiyasında yazıçı Fərman Kərimzadənin Qarlı Aşırım romanının motivləri əsasında Axırıncı Aşırım bədii filmi çəkilməyə başladı. Əsərin quruluşu rejissoru Kamil Rüstəmbəyov idi. Filmdə Azərbaycanda kollektivçiliyi ilə bağlı hadisələr öz əksini tapmaqla ucqar kəndlərdə kollektivləşmənin ilk günlərində gedən sinfi mübarizə öz ekran təcəssümünü tapmışdı. Müxtəlif canlı insan xarakterləri, dramatik gərginliyə səbəb olan situasiyalar, əks qütblərdə dayanan qəhrəmanların ideya əqidə mübarizəsi, Qırmızı Tabora rəhbərliyi eləyən Şura hökumətinin nümayəndəsi Abbasqulu bəy Şadlinski və Sovet hökumətini heç cür qəbul eləməyən Kərbəlayı İsmail və onun köməkçisi Qəmdo, real həyatdan ədəbiyyata və ekrana gətirilmiş insan obrazları idi. Həsən Məmmədov, Adil İskəndərov və Məlik Dadaşov. Bu filmdə böyük istedadların qarşılaşdığı ekran meydanı, güclü bədii xarakterlər, aktyor ustalığı ilə ekranda təcəssüm tapan bədii bütövlüyü ilə seçilən mürəkkəb obrazlar deməkdir. Məlik Dadaşovun ekranda canlandırdığı Qəmlo, nə Həsən Məmmədovun canlandırdığı Abbasqulu bəyin, nə də Adil İskəndərovun yaratdığı Kərbəla İsmailin kölgəsində qalmır. Əksinə, bu obrazların ekranda daha qabarıq görünməsinə təkan verən bir obraza çevrilir. Bu amil isə aktyor Məlik Dadaşovun istedadı və ustalığı sayəsində mümkün olur. Aktyor ekranda yaratdığı Qəmlo obrazı ilə bir daha sübut elədi ki, o xarakter ustasıdır. Mən xüsusi orada qeyd eləmək istəyirəm, böyük bizim sənətkarımız ki, o filmin operatoru olub Rasim İsmailovun işini. Rasim İsmailovla Məlik Dadaşov olar çox maraqlı, yəni rakuslar tapıblar ki, yəni operatorunu elə çəkib ki, onun o rakusları çox dəqiq tapıb operator və sözsüz ki, aktyor böyük sənətkar olub və vahiməli bir surətdə də qamlı. O küçüyün qulağını kəsdin. Küçüyü nədə? Hansı küçüyü? Rasulun, Kərbəlayı, belə lazımdır. Başqalarına dərs olar. Qəmlo, axı sən bu adamları bizdən döndürəcəksən. Sana deməmişəm ki, belə işi məndən izinsiz eləmə.
Kərbəlayı, valla sən onları tanımırsan. Balaca boş bıraksan, başımıza çıkarlar. Biz ona o cürü iş tapışırmışıq. Demişik, yolu qoruy, atıb çıxıb gəlib. Yaxşı, bəlkə səməndəri öldürüb, əskərləri içəri bıraxıblar. Söz güləşdirmə! Yaxşı, Abbasqulu bəy gəlir. Nə tədbir görək? Kərbəlayı, icazı ver üçün də başın həkim. Hökumət adamı görəndə, əllərim kişir Kərbəlayı. Kəs! Mən, məsələn, Azərbaycan kinosunda üç böyük aktyorun bir yerdə olduğu və hərəsi də bir-birindən gözəl obraz yaradan Azərbaycan filmi nə ondan əvvəl, nə də ki, ondan sonra yadıma gəlmir. Bu, şübhəsiz ki, Dağlaşının filmində Ədil İskəndərov, Məlik Dadaşov və Həsən Məmmədovun oyunlarıdır. Bu üç böyük sənətkar sözün əsl mənasında sənət nümunəsi yaradıblar bu filmdə. Abbasqulu bəyin nazı ilə çox oynayır ya, Kərbəlayı. Mən haqqı salamı tapdalaya bilmərəm, Qamlo. Bəs o necə? Tapdalamır? Bəs niyə gəlir? Xeyir gətirir? Ay, gətirdi ya, Kərbəlayı. Qaydanda döşünə bir ordenda asacaqlar, onun gücünə gəlir. Şünə də öldürüşəyəm. Dar qursaq olma. Qoy görək niyə gəliblər, nə deyirlər? Çıx gör, nə istəyirlər? Bəlkə ayaqlarının altına bir xalça da salaq, Kərbəlayı. Nə? Kimi istəyirsiniz? Evin kişisini soruşanlar. O sizi görmək istəmir. Məlik Dadaşov bir sənətkar kimi teatr səhnəsində fövqəl aktyor məharəti ilə möhür vurduğu obrazları eyni ustalıqla kino ekranlarında da canlandırırdı. Belə ki, o bir vaxtlar teatr səhnəsində Mirzə Cəlilin Ölülər tragikomediyasında Şeyx Nəsrullah obrazını böyük ustalıqla yaratmışdı. Sonradan taliyə ilə gətirdi ki, kinorejissor Tofiq Tağızadə O Dünyadan Salambar kino komediyasında Şeyx Nəsrullah obrazını ekranda təcəssüm etdirməyə Məlik Dadaşovu dəvət elədi. Qrotesk janrında çəkilən bu film heç də din əleyhinə yönəlmiş ekran əsəri deyildi. Film ümumi bəşəri problemlərə toxunur, insanları ayıq olmağa, yaxşını pisdən, ağı qaradan, həqiqəti yalandan seçməyə, həyata açıq gözlə baxmağa çağırır. Böyük ustalıqla aktyorun ekranda canlandırdığı Şeyx Nəsrullah, nadanlar arasında nə qədər özünü güclü fətkir və qətiyyətli hiss eləyirsə, ayıq başlar, elmli insanlar qarşısında bir o qədər qorxaq, ikiyüzlü və hiləgərdir. Aktyorun bütövlüyüdə ekranı tamamlayan əzəmətli görkəmi və hiləgər gözləri, Şeyx Nəsrullahın yalan üstə qurulmuş dünyasını elə tamaşaçı gözü qarşısında ifşa eləyir. عزمت عليهم يا أهل القبور قلقنا يا أي النار خدا من ذلك تريلت بو مظلوم لاري çünkü onlar senin ölüm hükmünü sid güreylə qarşılayıblar. Aktyor, görkəmli dövlət xadimi Nəriman Nərimanovun obrazını teatr səhnəsində dəfələrlə canlandırmışdı. Amma aktyorun ən böyük arzusu Nəriman Nərimanovun obrazını ekranda canlandırmaq idi. Onun bu arzusu
Birisi gün Gece Yarı bədii filmində reallaşdı. Rejissor Arif Babayev quruluş verdiyi Birisi gün Gece Yarısı ekran əsərində Nəriman Nərimanov rolunu Məlik Dadaşova həval elədi. Bu filmdə Məlik Dadaşov Nəriman Nərimanovu geniş qəlbə malik bir insan, daxilən zəngin bir ziyalı, xalqını və torpağını sevən böyük vətəndaş kimi təqdim edir. Məlik Dadaşov Azərbaycan teatr və kino tarixinə görkəmli dövlət xadimi və ədibinin obrazını bitkin yaratmış bir sənətkar kimi daxil olmuşdur. Çətindir deyirsən, hə? Mən heç vaxt çətinlikdən qorxmamışam. Məsələ bunda deyil. Görünür, mən bu işə yaramıram. Bir daxı mən neftçiyəm. Mənsə həkiməm. Hə, yaxşı yadıma düşdü. Ənzərədəki ingilis aviasiyası barədə məlumatınıza çox yüksək qiymət veriblər. Dünən mən Vladimir İliçlə danışdım. Deyir, bu barədə Xalq Komissarları Sovetinin təcili iclasını çağırırlar. Amma sən deyirsən ki, mən bacaran iş deyil. 1993-cü ildə rejissor aktyor Ceyhun Mirzəyev Qarabağ faciəsindən bəhs eləyən Fəryad filmini çəkdi. O, kinoda böyüdüyü üçün çox gözəl bilirdi ki, hər bir filmin uğuru təkcə bədii ssenaridən asılı olmur. Əksər hallarda düzgün aktyor seçimi zəif əsərə belə uğur qazandıra bilər. O, elə bir həssas mövzunu ekrana gətirirdi ki, bütün xalqın diqqətinə, marağına səbəb olacaqdı. Ona görə Ceyhun Mirzəyev bu filmə özünün bütün varlığını sərf elədiyi üçün aktyorlardan da bu sevgini tələb eləyirdi. Fəryad filmində rejissorun ən uğurlu seçimi Məlik Dadaşovdur. Aktyor ekranda erməni daşnaq Aram Xaçaturyanın obrazını canlandırır. Əslində aktyor bu rola çəkilməklə öz aktyor kariyerasına risk atırdı. Amma o, bu obrazı o qədər dəqiq, düşünülmüş oyunla təqdim elədi ki, tamaşaçıda Aram Xaçaturyanın timsalında bütün erməni daşnaqlarına nifrət oyada bildi. Bu, aktyorun sənətkarlığının qələbəsi idi. Birinci dəfə onu tamaşaçıya göstərəndi, ilk dəfə. Mən çox həyəcan keçirdirdim, zalda oturmuşdum. Gözləyirdim ki, tamaşaçı necə qəbul edəcək mənim rolümü. İlk dəfə, elə mən birinci dəfə ekrana gələndə, orada bir söz var, deyirəm ki, erməni arvadına, deyirəm ki, Mataq, Arşalus, Mataq bir sözüm var. Zaldan birdən gördüm, bir dənə arvadın səsi çıxdı, görünür, çox qəzəbli idi ermənilərə qarşı. Döndü ki, Allah sənin canı alsın. Zəhrmar bir dənə belə söz elə təqdir elədi ki mənə o söz xoş gəldi inanın mənə çünki mən bildim ki bu obrazı yaratmışam. Armen Xaçaturyan va Prosite. А почему вы на меня так смотрите? Мен инанырам ки, өмрім бойы апардығы мұбарзада сонунчы дәф Азербайджанны турк görürəm. Ona görə baxdım sana. Arşalus, mata. Arşalus, əzizim. Sən elə bilirsən, onlar bizim Koreyni bu privetkə ilə dəyişərlər. Belələrinin 10 dənəsi Koreynin bircə dırnağına dəyməz. Qarabağ savaşı haqqında demək olar ki, birinci filmdir Fəryad filmi. Və biz bu filmdə Məlik müəllimlə yenə də görüşdük. Orada bilirsiniz ki, Məlik Dadaşov qəddar erməni casusu sürəti yaradıb, çox məzəli və çox düzgün ştrixlərlə. Film Kənan Aslan'dan sonra o mənə bir dəfə belə çox məzəli bir situasiyada dedi ki, Kənan Aslan bilirsən ki, ya, bu filmə görə məni Ermənistanın ən qəddar düşmanı kimi deməli elan eləyiblər Ermənistanda. Вот смотри. Bir bax. Qarabağ. Куда бы ты ни пошёл, gedirsən hər yan, hər tərəf böyük Ermənistandır. Bütün dünya bilir. Bütün dünya bilir ki, Qarabağ Böyük Ermənistanın bir parçasıdır. Dayan.
Nədir? Ağrıdır. Teatr və kinoda böyük istedad sahibləri üçün rolun böyüyü kiçiyi yoxdur. Çünki onlar öz aktyor təbiyyətləri ilə ən kiçik, epizodik bir rola belə elə ekran həyatı verə bilərlər ki, tamaşaçı gözləri həmişə ekranda o obrazı axtarır. Məlik Dadaşov məhz belə aktyorlardandır. O, epizodik bir rolda belə yadda qalan aktyordur. Təhminədəki Murtuz müəllim, Dağlarda döyüşdə İngiliz kəşfiyyatçısı, Hacı Qarada Ohan Yüzbaşı, Uşaqlığın son gecəsində Nağıyev, Güllələnmə təxirə salınır, prokuror məhz belə obrazlardandır. 90-cı illərin əvvəllərində Əkbər Muradov Güllələnmə təxirə salınır filmində çəkildi. Biz orada Məlik müəllimlə tərəf müqabiliydi. Biləndə ki, Məlik Dadaşov mən bir yerdə çəkiləcəyəm, bu əlbəttə tək mənim üçün yox, bütün aktyorlar üçün çox gözəl bir hadisə idi. Məlik müəllim orada da özünə gözəl bir qrim tapmışdı. Eynəyin altından mənə baxanda mən istər-istəməz, baxmayaraq ki, artıq neçə illərdir bir yerdə çalışırdıq, mən özümü yığışdırırdım. Quşların xəbər verdi ki, məni axtarırsan, dedim əvvəl sənə baş çəkim. Quşlar. Xəbər verdilər? Azadlıqdasan. Heyf. Heyf ki, əlimdə imkan yoxdur. Yoxsa sən elə basardım ki, yox. Çetindir be ya. Sənin əlində bu su içmək kimi alsan bir işdir. Sən bir dənə balaca olduzdan ötürü 100 adamı bada verərsən. Mənə sataşırsan? Ay, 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 ay.